Salam değerli izleyiciler, yenə mən Eşqin olaraq hal-hazırda sizlər üçün Binəs Abxaz arasında dostlar. Dövran İnşaat və 218 nömrə məktəbin yol tərəfindən asfaltın üstündə suyu, qazı, işığı olan 2 sotda 5 otaqlı 105 minə 2 mərtəbəli evin çəkilişini aparırıq. Keçək vaxt itirmədən həyət hissəsində tanışalım. İlk öncə belə bir gördüyünüz kimi həyət hissəsi mövcuddur dostlar. Suyumuz, qazımız, işığımız daimadır. Və burada giriş hissəsidir və bu isə qaraj hissəsidir dostlar. Gördüyünüz kimi həqiqətən də çox gözəl və çox möhtəşəm bir evdir. Tələsində bu gözəl evin sahibi olmaq istəyirsinizsə bizlə əlaqə saxlaya bilərsiniz. Evimizin arxa hissəsində də belə bir yeri var. Daxil olduqda gördüyünüz kimi belə bir pilləkən hissəsi mövcuddur. Dostlar, ya Allah. Və ilk öncə tanış olduğumuz belə bir geniş mətbəx hissəsi mövcuddur və ayrı-ayrı sanitar qovşaq hissələri mövcuddur. Dostlar. Və daxil olduqda belə bir girişdə geniş zal hissəsi mövcuddur və ayrı-ayrı 3 yataq otaqları mövcuddur. Qiymətimiz 105 min tələsin. Həqiqətən çox möhtəşəm bir evdir. Allah alana da, satana da xeyir versin. Tələsin də tələsin.